Gənc yazar Allahverdi Həsənovun Azərbaycan İctimai Siyasi Həyatından bəhs edən Bəy Yoldaş müəllim kitabı işi özü görüb. Yazar kitabında bir sıra ictimai siyasi prosesləri tənqid edib. O deyir ki, ölkədə siyasi motivli kitabların çapı siyasi proseslərə müsbət mənada təsir edir. Yazar həmçinin yazdığı kitabda problemlərlə yanaşı, problemlərin həlli üçün təklifləri də qeyd edib. Bəy Yoldaş müəllim bir sıra humoristik hekayələrdən və analitik köşə yazılarından ibarətdir. Və Bəy Yoldaş müəllimin belə deyək ki, bu personanın ortaya çıxması vacib bir zərurətdən doğurdu. Bəy Yoldaş müəllim personajın özünü götürsək, bir sıra belə deyək ki, siyasi fiqurların və media sahəsində olan insanların Azərbaycan siyasi arenasında birləşməsindən ibarətdir. Siz ondan tanış olduqda, oxuduqda bir sıra belə deyək ki, fiqurları görə biləcəksiniz, sezə biləcəksiniz. Əsasən siyasətlə maraqlanan və bu prosesin içində olan insanlara hədəfləyir kitab və belə deyək ki, orada bəzi hekayələr isə digər siyasi prosesləri, belə fiqurları hədəfləyir. Və kitabın içində, daxilində ictimai sektorda, məsəl üçün subkulturada bir sıra fiqurları görmək olar, onların portreti ilə tanış olmaq olar və bu nəyə görə zəruri idi, bu zərurət maraqlı ola bilərsə, ona görə zəruri idi ki, mən ümumiyyətlə memuar və belə deyək ki, pseudo avtobioqrafiya janrının çox əhəmiyyətli olduğunu düşünürəm. Çünki belə deyək ki, 10 il keçdikdən sonra 2010-cu illərdə Azərbaycanda nələr baş verirdi siyasi arenada bir insan maraqlandıqda, məsəl üçün, Bəy Yoldaş müəllim kitabına müraciət edə bilər. Və bu çox əhəmiyyətli bir şeydir. Məsələn, biz buna misal olaraq göstərə bilərik Zərdüşt Ərzadənin İkinci Respublikanın Süqutu. Memuar janrında yazılmış bir kitabı ki, məsələn, 90-cı illər siyasətlə maraqlanan bir insan və yaxud da Thomas Kolçsun Azərbaycan gündəliyi misal göstərmək olar. Bu insanlar bu kitablara, bu ədəbiyyata müraciət edib daha dolğun məlumat əldə edə bilərlər. Ola bilər obyektiv olmaya bilər kimi üçün, qeyri-obyektiv ola bilər bəzi insanlar üçün. Amma əsas odur ki, bir sıra mənbələr var və bu mənbələrə müraciət edə bilər insanlar. Çox xoş olardı ki, məsələn, bu janrda olan belə ki, siyasi motivli kitabların yazılması, siyasi proseslər özündə ehtiva edən, siyasi fiqurlar özündə ehtiva edən hekayələrin, romanların, povestlərin yazılması məqsəd uyğundur və bu əslində bir rəqabəti də hədəfləyir. Belə ki, kitabın satışı müəyyən səviyyədə uğurlu oldu, hələ də davam edir və artıq bəzi insanlar da, məsəl üçün, mənə müraciət edir ki, siyasi prosesdə olan insanlar ki, mən də, məsəl üçün, bu mövzuda yazmaq istəyirəm, mən, məsəl üçün, başqa bir mövzuda yazmaq istəyirəm, 2013-cü ilə yazmaq istəyirəm və s. və əslində çox ümid verici bir haldır və yaxşı haldır. Ümumilikdə isə əsas hədəf odur ki, Azərbaycanda ədəbi mühitləri olsun, kitab təqdimatları, kitab müzakirələri diri vəziyyətdə qalsın və biz Bakıda ən azından bunu təmin edə bilək. Bundan sonraki fəaliyyətdə isə mən belə deyək ki, Bəy Yoldaş müəllimdən sonra belə Türkiyə türkcəsində ifadə etmək olsaq, seri şəklində, silsilə şəklində hekayələr, romanlar və povestlər olacaq. Və bunlar da öz-özlüyündə siyasi prosesdə, siyasi proseslərdə baş vermiş maraqlı hadisələri və maraqlı fiqurları belə deyək ki, orada ifadə edəcəyik. Ümid edirəm ki, bu oxucular üçün də maraqlılar. Ümumilikdə isə, məsələn, ən çox siyasi fiqurların şikayətləndiyi məsələ nə idi? Apolitikliyi. İnsanların apolitikliyi. Əslində, bu müəyyən səviyyədə bəlli bir kütləni də politikləşdirir. Yəni, belə deyək ki, biz bunu çox yaxşı bilirik ki, kitabla maraqlanan bəlli bir kütlə var və kitab oxumaqla, mütaliə ilə maraqlanan və bu insanlar içində apolitik insanların olması da var. Yəni, bu təbii bir haldır və biz artıq siyasi motivli, siyasi prosesləri özündə ehtiva edən kitablar yazıldıqca, belə deyək ki, memuarlar yazıldıqca, memuar janrda çox əhəmiyyətli bir janrdır mənim fikrimcə və bəlli bir apolitik kütləyə çatır. Axı, bu, buradakı fiqurlar kimdir, ümumiyyətlə bunlardan niyə yazılır? Bu insanlar ümumiyyətlə nəyə işlə məşğuldur? Gəlin bunların bir dünyası ilə maraqlanaq. Çox təəssüf ki, Azərbaycanda belə deyək ki, fəaliyyət göstərən siyasi qruplar, bəzi siyasi qruplar marjinallaşıblar. Məsələn, biz bura feministləri aid edə bilərik, solçuları aid edə bilərik və bu qruplar marjinallaşmaq ilə fəxr edirlər. Eyni zamanda da daha belə deyək ki, milli hisslərə malik insanlar, xalqla daha yaxşı iletişim qura bilən insanların da reputasiyasına zərər dəyir. O insanlarla belə deyək ki, eyni qrupda təmsil edilmək və sanki ümumi şəkildə marjinallaşmağa məhkum etmək istəyirlər siyasi prosesi. Mən isə buna əleyhinəyəm, siyasi proseslər marjinallaşmamalıdır, müəyyən səviyyədə xalqla iletişimlər qurmalıdır. Çünki nəticə itibarilə mənim kitabım alanda
Azərbaycanlılardır. Bunu redakt edəndə bir Azərbaycanlıdır. Mən özüm də Azərbaycanlıyam. Yəni biz bir qrup fransız və yaxud da alman deyilik ki, Azərbaycana gəlmişik və özümüzü burada belə etiqad edirik və bundan da fəxr edirik. Təbii ki, biz ilk kitabımızı da Azərbaycan dilində oxumuşuq. Və ümid edirəm ki, bu marjinallaşma problemini də burada vurğulamışıq. Ümumiyyətlə, analitik köşə yazılarında sırf biz bugünə qədər niyə bu vəziyyətdəyik? Ümumiyyətlə, bu siyasi qruplar, siyasi arena niyə bu vəziyyətdədir? Heç bir ürəksən vəziyyətdə deyil və niyə ürəksən vəziyyətdə deyil, onun izahlarını vermişəm. Amma təbii ki, orada mən yalnız və yalnız reallıqları dikt edib, narazıçılıq etmirəm. Orada ümumiyyətlə təkliflər də olunur. Təbii ki, əgər tənqid varsa, müəyyən səviyyədə təklif də onun yanında sunulmalıdır. Mən çalışmışam ki, məsələn, Molla Nəsrəddinçilik deyək də, daima tənqid üzərində qurulurdu, belə deyək, kütlə qanalılırdı. Təbii ki, kütlə qanalılmasa bəzən lazımdır. Amma onun yanında sən təklifi də sunmalısın. Və öz belə deyək, ədəbi gücümdən, bacardığım qədər bunu eləməyə çalışmışam. Və kitab səyyar, kitabın satışı səyyar şəkildə həyata keçirilir. Heç bir kitab mağazasına verməmişəm, özüm satıram. Və bu da əslində bir, belə deyək ki, ədəbi prosesi xeyir edir. Çünki birbaşa oxucularla görüşmək, onların fikirlərini almaq. Mən çox şadam ki, yəni bunu birbaşa sadə vətəndaşlar alır. Yəni heç bir siyasi qrupdan olmayan və bu prosesdən maraqlanan insanlar və maraqda get-gedə artır. Və zənnimcə, biz bu komfort zonaları böyütsək, yaysaq ədəbi prosesi, Azərbaycan ədəbi prosesi üçün uğurlu olacaq. Ümumiyyətlə, bu marjinallaşma məsələsində qeyd elədim. Burada ümumiyyətlə, məsəl üçün, iqtidarın da müəyyən problemləri var ki, mən zənnimcə, məsələn, Azərbaycanda əgər hər hansısa bir mədəni platforma olursa, siyasi platforma olursa, bu məsələ mane olunmamalıdır, bariyerlər qoyulmamalıdır. Məsələn, mən nümunə gətirə bilərəm Azərbaycan Yazıçılar Birliyin ki, belə bir monopoliya var ki, bəlkə sən dövlət monopoliyasındadır, yəni Yazıçılar Birliyi, bu hamıya bəlli olan bir şeydir. Sən oradan müəyyən səviyyədə dəstəyi alacaqsansa, bəlli bir məsələlərə toxunmalısın. Amma yazıçılıq, kinematografiya, mədəniyyət bu, belə deyək ki, çevrədə olmamalıdır. Təbii ki, bu qoyulan bariyerlərdə, yəni bu belə deyək ki, dövlətin qurumu olan Yazıçılar Birliyi tərəfindən və yaxud da ki, başqa bir dövlətin qurumu tərəfindən. Bunlar da müəyyən səviyyədə marjinallaşdırır qrupları, yaradıcı qrupları. Və əgər həqiqətən də dövlət də bu marjinallaşmadan narahatdırsa, yəni bu narahatçılıqda səmimidirsə, məncə bu bariyerlər olmamalıdır yazıçıların önündə. Yəni həqiqətən də bir belə deyək ki, mən açıq deyim ki, məsələn, Gürcüstanda məsəl üçün belə layihələri var ki, azad bazarla özəl sektorlarla yazıçılara müəyyən əlaqəsi təmin edilib. Ya bu təmin edilməlidir, yəni liberallaşmalıdır bu sahə, ya da ki, birbaşa olaraq dövlət tərəfindən şərtlər qoyulmadan qrantlar, qonorarlar verilməlidir. Eyni zamanda da, məsəl üçün, bir gürcü yazıçısı çox rahatlıqla Avropaya çıxa bilir. Avropa bazarlarına, Avropa ədəbi bazarına çıxa bilir. Amma bunu, məsəl üçün, biz Azərbaycanda müşahidə eləmirik. Yəni, bu təmin edilməlidir tərcümə mərkəzləri tərəfindən. Yəni, mən onların fəaliyyəti ilə onların fəaliyyəti mənə, mənim fəaliyyətim onlara yaddı. Bildiyinizmi? Yəni, bu fəaliyyətdə yadlaşma olmamalıdır. Bu yadlaşmalar alan götürməliyik. Yəni, burada artıq dərk eləməlidir ki, dövlət, yazıçı da mənimdir. Çıxmalıdır Avropaya da, iştirak etməlidir. Yəni, bu problemlər də sırf Azərbaycan ədəbi mühitində olan problemlər də növbəti kitablarda özünü tapacaq və bu problemlər ehtiva ediləcək kitablardır.